Endometrium töküləndən sonra endometrium incəlir və dayanır. Normalde biz 13 yaşındaki birine müdaxilə etmirik. Əgər çox aşırı bir qanaxma olarsa, o zaman müdaxiləyə ehtiyac var. Amma 2 ayda bir sadəcə bir adət uzaması varsa, 13 yaşında hələ hormonlar tam oturmayıb. 17 yaşına qədər nəzarətdə tuturuq. Qaldı ki, sizə bir MRT çəkdirmişik. O MRT-də həm yumurtalıqlar, həm uşaqlıq için normaldır. Yəni bu qanaxmaya səbəb ola biləcəyi hər hansı bir patoloji yoxdur. Qanama nəyə bağlı olur? Bu sualı verə bilərsiniz. Hormonal dəngə tam olaraq oturmadığı için, bu yaş qrupunda daha adət yeni başladığı için, ergənlik yeni olduğu için bu yaş qrupunda bu qanaxmalar ola bilər. Nə etməniz lazımdır? Bir qanın ümumi analizinə baxdıraq, görək doğrudan da bu qanaxmalar qan azlığına səbəb olurmu, olmurmu deyə. Əgər qan azlığına səbəb olmur, yoxdursa, bu qanamaların ara-ara olması sizi qorxutmasın. Əgər çox aşırı qanaması olarsa, durmayan bir qanama olarsa, gündə 8 ped, 10 ped qədər bir qanama olarsa, o zaman mütləq bizə xəbər verirsiniz.